قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبد الله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Ama ben en birinciyi salamlayıram kardeşlere Allah'ın salamıyla. Sonra özümü ve sizi Allah'tan korkmaya çağırıram. Ve birbirimize hayrı ve hakkı tövsiyelemeye çağırıram. Ve şey yok şu nece Ömer ibn-i Hattab radıyallahu anh buyurur ki o kavimde hayrı yoktu. Eğer onlar birbirlerine Allah'tan korkmayı tövsiye etmirlerse ve sonra buyurur ki, hemçinin o kavimde hayır yoktu ki, onlar o tövsiyeni kabul edemirlerse. Ona göre o kavim ki, tövsiye edemir ve o kavim ki, kabul edemir tövsiyeni, orada hayır yoktu. Ona göre tövsiye edemeyi, tövsiyeni kabul edemeyi, müminlerin sıfatlarındandır. Ve umumen din nesihettir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, ad-dinu النصيحه دين نصيحتي واورده olan الدين النصيحه orada الف لام var الدين النصيحه الف لام var her ikisinde bu delildir ki o sıfatdır yani dinin sıfatıdır dine tabidir eynidir dinle birdir demedi ki الدين نصيحتون böyle olsaydı başka cür olurdu ama الدين النصيحه yani din ele nasihat o manadadır. Aydındır. Ed-dinu nasihatun bu müftede haber olurdu. Ama ed-dinu en-nasiha din nasihattir. Yani dinin sifati, siması nasihattir. Ona göre nasihat olmasa ümmet helak olar ve kabul olmasa helak olar. Ve bilirsiniz ben İsrail helak oldu buna göre. Allah subhanahu wa ta'ala lanetledi innellezine keferu min bani İsrail ala lisani Davud ve İsa ibn Meryem zalika bima asaw kanu yatadun kanu la yatanahawna an munkarin fa'alu zalika bima asaw kanu la yatanahawna an munkarin fa'alu labisa ma kanu yef'alun. Allah Teala buyurur ki lanete düşer oldu İsrail oğlanlarından kitap verilmişler Davud'un ve Meryem oğlu İsa'nın dilinden. Yani Meryem oğlu İsa aleyhisselam ve Davud aleyhisselam lanetledi onları. Niye göre? Onların ettiklerine göre. Ettikleri neydi? Onlar münker görende birbirlerine demirdiler. Yani nasihat yok idi. Ve biz elhamdülillah istiyoruz kardeşlerle bugün ve bugünden sonra burada nasihat babından bir elimizde bir kitap var. Kitap Muamelatul Hukkan fi dawi'l kitab ve sünne. Kitap ve sünne ışığında hakimlerle münasebet. Yani hakimlerle münasebet necə də əhlüsünnə və cemaətə. Bu barədə yazılıb və kitabın müəllifi Şeyx Bərcisli rahimehullah dünyasını değişip Allah şeyhe rahmet eylesin qəzada dünyasını değişip cavan vaxtı baxma ki cavan idi rahimehullah 30 neçə yaşında dünyasını değişip onun kitablarını böyük alimler şərh eləyir Şeyh Rabi kimi, Şeyh Salih Fovzan kimi rahimehullah rahmeten vasiyə bir bu şeyh idi bir de Hafiz Həkəmi rahimehullah ikisi de dünyasını cavan vaxtı değişiblər ve şeyh səhv edəmirəmsə dəvət üçün gedəndə yolda qəzaya düşmüşdü. Qəzaya düşmüşdü və ölmüşdü. Abdüssəlam ibn Bərcis, Abdülkerim, rahimahullah, rahmetun vasiə. Və kitabı yazıb Quran və sünnə işığı altında hakimlərlə əhl-i sünnə münasibəti. Bu məsələ mühümdür. Və xüsusən müasirdir. Müasir məsələdir. Və çox insanlar qafildir. Özünə əhl-i sünnə və cəmaə deyir, lakin düzgün müamilə eləmir hakimlərlə.
Bu kitap inşallah aydınlaştıracak bize. Ehl-i sünnet ve cemaat itikadı nedir bu barədə ve necə olur? Mən birinci Şeyh Rahimallah təmhid edir. Təmhid yani başlayır, kitabı açır ve buyurur ki Şeyh Rahimallah, tabi ki mən de ərəbcəsini oxumuram, sadəcə məlumatı ötürürəm sizə kitabdan ve bu kitabda qayda belə olacaq. Yani mən buradakıları sadəcə baxıb ötürəcəm. Yani çünki buradan oxuyanda, tərcümə eləyəndə bəzilərin darıxır. Ona görə sizi darıxmağa qoymayacaq. Ancaq az uzanız. Və Şeyh Rahimallah buyurur ki, bil ki, həqiqətən də eşitmək və itaat eləmək müsəlmanların əmirlərinə əhl-i sünnə və cəmanın eytiqadının əsaslarındandır. Və Şeyh Rahimallah buyurur ki, elə kitab yoxdur ki, əhl-i sünnə və cəmanın əsaslarını izah eləsin və o kitab boş qalsın bu məsələdən. Elə kitab yoxdur. Bütün kitablarda əhl-i sünnə qədim və təzə bu kitab bu məsələlərlə doludur. Və Şeyh Rahimallah buyurur ki, kitabların bu məsələ ilə dolu olması məsələnin ciddi əzəməti və ciddi ehtiyaclı olduğunu göstərir. Yəni, hər kitabda eyni şeyin təkrar-təkrar gəlməsi qədimdə və indiki zamanda görsənir ki, məsələ incədir. Məsələnin şəni əzəmətlidir. Və şək yox ki, Şeyh Rahimallah buyurur ki, bilmək lazımdır ki, eşitmək və itaat eləmək hakimlərə, müsəlman hakimlərə dini və dünyanı məsləhətləri düzəldir. Dini və dünyavi məsləhətləri düzəldir. Və onlara iftira atmaq və onlara söz və əməllə şər demək dünyanı və dini fəsad edir. Və sonra Şeyh Rahimallah buyurur ki, dinimizdə zəruri olaraq bilinib ki, cəmaatsız din yoxdur. Bu qaydadır. Əhl-i sünnə vəl-cəmaa buna etiqad edir. Hansı ki, indi qeyd edəcəyik və bunu Ömər radiyallahu anh, Abdullah ibn Ömər radiyallahu buyurub bu kəlməni necə İmam Dərim rahimahullah rivayət edib və həmçinin İbn Əbi Dərda radiyallahu da buna bənzər bir söz deyib və Ömer, Abdullah ibn Ömer radiyallahu anh, Peygamber sallallahu aleyhi ve sellem sahabisi buyurur ki, la dine illa bi cema'a. Yani cemaat olması din yoxdur. Cemaatsız din yoxdur. Ve la cema'ate illa bi imama. Cemaat da olabilmez imam olmadıca. Ve sonra buyurur ki, ve la imamate illa bi sami'i ve ta'a. Eşitme ve itaat yoksa imam yoxdur. Bu əzəmətli sözdür. Əgər cəmaat yoxdursa din yoxdur. Əgər cəmaat yoxdursa din yoxdur. Və əgər imam yoxdursa cəmaat yoxdur. Pərakəndəlidir. Firqələr var ha, cəmaat yoxdur. Hansı ki ətrafında toplaşırlar o hakimin, o imamın, o başçının. Burada imam din imamlarına söhbət getmir burada. İmam yəni başçı. İmam burada başçı mənasında, yəni hakim. Və həmçinin imam da imam sayılmır, eşitmək və itaat yoxdur. Və sonra buyurur ki, Şeyx Həsənul Basri rahimallah deyir ki, əmirlər, başçılar bizim əvəzimizə 5 şey edirlər. Hansı ki, biz onu eləməliyik özümüz. Onlar bizim əvəzimizə onu edirlər. Birinci, yəni onlar bizim üçün o məsələdə başdırlar, öndürlər. Onlar o məsələdə bizim önümüzdədirlər. Birinci cümədir. İkinci cəmaat. Üçüncü bayram. Dördüncü keşiklər. Hansı ki keşiklər çəkilir? 4-5-ci həddər vətənin həddəri hardandır, hüdudları hardandır, bu şeyləri hakimlər təyin edir. Hakimlər baxır bu məsələlərə, çünki hamısı ictimaidir. Sən xəbərin yoxdur, yatmırsan, bilmirsən nələr baş verir ölkən hüdudlarında, təzyiqlər nədir, kimdir masumiyyət daşıyan? Hakim. Kimdir
bu məsələləri həll eləyən hakim, aydındır, kimdir postları təyin eləyən hakim, kimdir düşmanlarla, sən hansı ki onları televizorda və YouTube'da görürsən, onlarla üzbəyüz gələn, onlara sözün deyən, oturan, kimdir o? Hakim. Onlar bizim əvəzimizdən və bizim adımızdan bu şeyləri eləyirlər. Və onların bizim üzərimizdə haqqı var. Təbii ki, bizim də onların üzərində haqqımız var. Və sonra Şeyx Rahimallah buyurur ki, Allah'a and olsun, vallahi insanların dini düzəlməz, hətta hakimlər olmalıca. Ona görə hakimsiz yaşamaq zülmətdir. Hətta günahkar olsa belə. Hətta facir olsa belə. Və Şeyx Rahimallah buyurur ki, həqiqətən də onlarsız din ayaqda qalmaz, hətta zalim və qəddar olsalar da belə. Hətta zalim və qəddar, əhlüsünnə etiqadıdır bu. Və Şeyx Rahimallah buyurur ki, vallahi la yəstəqimu dinu illə bihim. Allaha and olsun ki, din onlarsız müstəqim ola bilməz. Və incaru və zaləm. Hətta qəddar və zalim olsalar da belə. Nə üçün? Çünki ən azından başçı var. Pis də olsa ata var evdə, kişi var. Aydındır. Yəni, ev, yəni ailədə başçı var. Və dövlət də elədir. Və sonra şeyx buyurur ki, Allaha and olsun ki, onların əli ilə gələn xeyir fəsaddan daha çoxdur. Onların əli ilə gələn xeyir fəsaddan daha çoxdur. Və həqiqətən də elədir. Ola bilər naqisliyi var, lakin xeyirləri də say. Həm də nə qədər xeyirlər var, nə qədər rahat, əmin, amanlıq. Səbəb hakimdir. Səbəb hakimdir. Başqa hakimlər də olub da, başqa ölkələrində hakimləri var da, nə vəziyyətdir? Söhbət hakimin vücudluğundan gedmir. Aydındır. Bizdə oradan daha əminlikdir. Daha yaxşıdır, daha gözəldir. Amma bəşər naqisdir. Hər bir bəşərin naqisliyi var. Kamil Allah subhanət aladır. Və Şeyx Rahimallah buyurur ki, onlara taayət eləmək qibtədir. Yəni, böyük bir qibtə olunan şeydir. Və onlardan ayrı düşmək küfürdür. Hakimdən beyyəti kəsmək, demək ki, mən hakimim deyil o, necə bəzi adamlar deyir. Danışırsan, deyir, mənə hakimim kimdir? Deyirsən, bəs sənə hakimin kimdir? Deyir, mənə hakimim filan ağadır. Aydındır, öz hakimi yox. Beyyət yoxdur öz hakiminə. Əgər ölsə, elə cahiliyə kimi ölür. Və cahiliyə kimi ölmək də bu hədisdə dəlildir ki, yəni, küfr əhlinin əməlində ölür. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm gəlməmişdən qabaq, cahillər, yəni ərəblər, ərəb cahillər, qəbilə-qəbilə yaşayırlar, başçıları yox idi, vahid rəhbərliyi yox idi. Və necə Şeyx Rahimallah buyurur ki, وَذُكِرَ السُّلْطَانُ اِنْدَ أَبِيَ عَلِيَ İmam Əbu Aliyənin yanında hakim haqqında xatırlanır və buyurur ki, Allah'a and olsun ki, onların əli ilə gələn xeyir, əlləri ilə gələn ziyandan daha çoxdur. Və sonra buyurur ki, sələf salih bu məsələyə diqqət ediblər, fikir veriblər, xüsusən də fitnələr çoxaldığı zaman hakimə qarşı. Əhlüsünnə vəl cəmaa ümumiyyətlə bizə xəbərimiz olsun. Bizə bizim adımız belədir. Deyirlər ki, biz qulatu ta'ayıq. İtaətdə qulatlarıq. Xəvariclə bizə elə deyir. Qulatu ta'a. Yəni, itaətdə qulatıq biz. Nə qulatıq ki? Yəni, nə deyirik ki, yaxşı şeylərdə itaət edirik, pis şeylərdə itaət eləmirik. Amma o pis şeylər bizə gərəkdirmir, minbərdə ondan danışaq, qırağda ondan danışaq, qeybət eləyək. Aydındır, müştəmənin içində, cəmaatın cəmiyyətdə eyblərdən danışaq, deyək, belələdir. Bizə bu səlahiyyəti vermir. Hansısa xatalar? Hə, onlar onda deyirlər ki, sən qulatu taəsən, yəni itaətdə qulatsan. Bunlar təzə müasir adımızdır bizim. Bidət əhli qoyub bizə o adı. Bidət əhli bizə belə adı qoyub. Ərəblər belə deyir. İndi azıcında yaltaq deyirlər, nə hara işləyir və s. və s. Odur.
Bu bizim sözümüz değil ki. Bu bizim sözümüz değil. Bu selefin sözüdür. Ta sahabelerden. Elə hakimler olub ki, qədimdə, Əməvilərin dövründə. Elə hakimler olub ki, indi elə hakim yoxdur. Müslümanların üzərində hakim olub, sahabelerin üzərində hakim olub, zalim olub, qəddar olub. Sahabi öldürüb. Hansı sahabi ona qaşı çıxıb? Və çıxanlara, o çıxanlar ki çıxdılar, onlar nə oldu? Hamısı gəldi, tövbə elədi. Etiraf elədilər, tövbə elədilər. Və Şeyx Rahimallah buyurur ki, və xüsusən də cahilliyin üzərində olanda bu. Cahillik üzərində, qəflət üzərində geniş bir fəsadın yayıldığı vaxtda insanlar və diyarlar arasında yayılır o fəsad. Hərə bir, yəni hərə bir çağırışla çağırır hakimə qarşı. Məsələn, cəmaat var, firqə. Başlayır, Bismillahirrahmanirrahim, elhamdülillah. Buna düz demirlər, ha, eybi yox, bunu kəsirik. Bismillah, heç onu da düz demirlər. Allah bilir, Bismillah, anam, bir de qəribə-qəribə deyirlər. Heç onu da demirik. Deyirlər ki, Hüseyin radiyallahu anh'ın qətli zülmə qarşı çıxmışdı Firon, çıxın ona qarşı. Dini leksiya budur onlarda. Bismillah, Allah'ın adı, yəni maraqlı olsun deyənə hamı qulaq atsın, dindən danışır. Sonra İmam Hüseyin onun Kufəyə gedməsi, Kəlbəla, niyə gedmişdi ora? Zülmə qarşı gedmişdi, susmaq olmaz zülmə. Biz də Hüseyinin davamçılarıyıq. Nə yəni, nə, nə? Hə, elə o. Hakimə qarşı çıxmaq. Aydındır. Belə budur. Din budur. Belə danışılır. Və cəmaat da, yəni, benzin qalxdıdır. Çörək qalxdı, benzin qalxdı. Qoşurlar onlara. Belə bir şey alınır. Amma əhlüsün olan cəmaat onlarla deyil. Heç bir məsələdə onlarla deyil. Hətta, yəni, naqisliyi və s. olsa belə. O da bizim özümüzə görədir. Nə başımıza gəlsə bizim öz əllərimizdə etdiyimiz günahlara görədir. Və sonra Şeyx Rahimallah buyurur ki, və deyir, sələflər o qədər bu məsələyə diqqət ediblər ki, o qədər diqqət ediblər ki, bu məsələyə hətta onlardan çoxlu rivayətlər var idi. Hakimə itaat var idi. Nə deyirsən, onlar qulat hükəm olublar. Hakimə qarşı qulat-ı ta'ədə, doğrusu, itaətdə həddaşanlar olublar. Elə adamlara itaət eləməyə əmr edib ki, sahabələr, yəni sən başının üstündə eləsə deyənsə qaçarsan. Biletimi alarsan, qaçarsan. Lakin sahabələr səbir eləyiblər, itaət eləyiblər, dözüblər. Hətta elə imamlar qoymuşlar ki, fəcr namazını 400 cəhd qıldırırdı. Gəlirdi, 400 cəhd qıldırırdı fəcri. Sahabə də deyirdi ki, deyəsən artıq qırılır, nə deyəsən. Deyir, istəyən yenə artırım. Yəni, sakitdir. Heç də deyə bilmirdi sahabilər. Gəlib ama qılırdılar. Aydındır, sənə elə qıldıran var. Kim sənə mani olur? Yəni, kim bizə mani olur? Həqiqətən də, istər hakim, istər kim? Kim bizə mani olur? Biz həftənin birinci, dördüncü günü oluşduq. Kim bizə mani olur? Ağ günlər, əyyamın bir yıl. 13, 14, 15. Kim, hansı hakim gəlib sənə çarpayığın yanında deyən gecə durma namaza? Özümüz elə, həmçinin nə qədər şeylər var eləmirik. Başqa şeylərdən şey yoxdur. Yoxdur, eybi yoxdur. Sən hələ bir özünün hələ bir baxışa namarına yox. Aydındır, şeytani dəvətlərdir ona görə. Aydındır. Şeytani dəvətlərdir. Abdullah İbn Ömər radiyallahu anh, qədim vaxtı hansı ki, onun ətrafın, onun yaşadığı son dönəmlərdə zalimlar hakim idi. Zalim adamlar hakim yerlirdilər. Həccac ibn Yusuf kimi. Həccac ibn Yusufun vaxtında Abdullah ibn Ömər sağ idi. Radiyallahu anh. Bəyyət eləmişdi ona. O da sahabiləri öldürürdü. Subhanallah. Sən ibn Ömər qədər ola bilmərsən. Heç vaxt. Ona görə nəfidən soruşurlar ki, ibn Ömərin köləsiydi, mövlasıydı. Sonra onu azad edir. Xoşu gəlir ondan və İbn-i Ömərdə ən çox rəvayət edən odur, tələbəsi olur. Deyirlər, İbn-i Ömər nə inirdi gecələr?
Dedi, bacarmarsınız. Dedi, yaxşı bacarmarak, hiç olmasa denen göre ne inirdi? Dedi, yok, valla bacarmarsınız. Dedi, bir yoktu, bacarmarak ama denen. Dedi, işte gece kalkardı, namaz kılardı. Ve herden diğer kurtarardı namazı, diyerdi ki, nafi. Diyerdim, beri. Diyerdi ki, ne kadar kalıp sübhe? Diyerdim, hele var, kalkardı, namaz kılardı. Sonra yine bitirerdi namazı, diyerdi ki, ne kadar kalıp sübhe? Diyerdim, hele var. Sonra yine namaz kılardı. Sonra diyerdi ki, ne kadar kalıp sübhe? Diyerdim, artık sübhün vaxtına az kalıp. Bir başlayardı, istiğfar eliyerdi. Yani Həccac gelip onun kapısının ağzını kesmişti ki, ey İbn Ömer, kalkma. Aydındır. Yani hiçbir alaka yoktu, əslən. Sadece olarak çağırışlar insanlar neyini, kardeşler? Allah'dır. Ve Şeyh Rahimallah buyur ki, yani o kadar bu meseleye sələflər ihtimam ediblər ki, dikkat, hatta yani geniş, yani mənalı sözler onlardan bizlere varid olur. Ve sonra Şeyh Rahimallah buyurur ki, en birinci Əhl-i Sünnə Val Cəmanın itaat elədiyi surət, yani o şekil ki Əhl-i Sünnə itaat eləyir, hakimə qarşı çıxmağa qadağan eləyir. Zalim, qəddar fərqi yoxdur. Fərqi yoxdur. Nə qədər ki müsəlmandır və hansı yolla hakimiyyətə gəlib fərqi yoxdur. İstər şura seçib, istər vərəsəli ilə gəlib və istər inqilabla gəlib, fərqi yoxdur. Əgər oturdusa hökmə və əhlül həll vəl aqd, yəni onlar ki nazirlər və yanında olan adamlar, artıq onu tanıdılar hakim kimi və salam, hakim oldu. Yəni böyüklər artıq o dövlətdə onu hakim saydılarsa, sən vacib de taat eləmək. Bu deyir, mən yox, bu təkdir, Respublika. Saymır, belə adamlar çoxdur, qardaşlar. İndi belə adamlar var ki, onlar hələ yani hakimə itaat eləmirlər. Deyir, mən hakimim deyil, sən hakimim de, mən deyil. Soruşsan, bəs kimdir sən hakimin? Deyir, ağa. Vəsailə, və kimlər, vəsailə. Əslində bu düzgün deyil, valla. Və Şeyh Rahimallah buyurur ki, necə İmam Əhməd ibn Həmməl Rahiməhullahu Teala sünnədə misal çəkilən adam idi. O vaxt ki, onun vaxtında yəni Quran və sünnəyə zid bir məzhəb yayıldı, mötəzillik. Və İmam Əhmədin vaxtında çox böyük bir intişarla yayıldı, çoxlu, yəni böyük bir nəşr olundu o din, o məzhəb daha doğrusu. Hətta o dərəcədə nəşr olundu ki, hətta hakimlər belə eytiqadda mötəzil oldular. Hakim dərəcəsində mötəzil oldular və başladılar qüvvətlə və qılıncla insanları mötəzil eləməyə. Hətta Quran məxluqdur demək uşaqların kitablarında, tədrislərində dərc olunmağa başladı. Uşaqlar balacalıqdan öyrənəndə ki, Quran Allahın kəlamı deyil, məxluqdur. Hansı ki İmam Əhməd rahimehullah teala o fitnəyə qarşı tək dayandı. Tək. Heç kim ona kömək olmadı. Tək dayandı. Və bütün qasırğalar, Şeyx Rahimallah buyurur ki, bütün qasırğalar və fitnələr onun üzərinə gəldi, lakin o sünnə üzərində sabit qaldı və hakimə qarşı çıxmadı. İndi sual. Deyirlər ki, təkfircilər, hakim küfür eləsə, ona qarşı çıxır. Ona qarşı çıxmayanlar murciyalardır. Gözəl, yaxşı. Əhməd ibn Həmbəlin, rahimahullahın, başının üstündəki hakim, Vatiq, aydındır, deyirdi, Quran məxluqdur. Eytiqad edirdi və bütün ətrafına qaziləri, hakimləri, mötəzillər yığmışdı. Hamısı. Ona görə İmam Əhməd tutdular. Ona görə tutdular İmam Əhməd rahimehullah. Yığmışdı ətrafına, başını doldurmuşdular, sələflər tuturdular. Aydındır. Ona görə dua eləmək lazımdır ki, Allah subhanahu taala hakimin ətrafını islah eləsin özün. Və Əhməd ibn Həmbəl o zaman ki onu mühakimə eləyəndə deyirdi ki, ya əmiril müminin, ey müminlərin əmri, mən bir dənə dəlil denən Quran və sünnədən deyim, Quran məxluqdur. Demirdi, ya kafir, ey kafir. Dedi, ya əmir, ey müminlərin əmri. Müminlərin əmri sayırdı onu. Küfrülə yanaşı. Sual.
İmam Ahmed murciydi yoksa yok? Çünkü sen deyirsen ki küfür olsa ve sonra deyirsen ki açık küfür olsa bundan da açığı yok diye. Kur'an'da Allah subhanahu teala buyuruyor ki hatta yesme o kelam Allah. Hatta müşrikler Allah'ın kelamını eşitsinler. Allah'ın kelamı. Bu da deyir yok, mehluk. Bunun o tarafı var. İlimin de gür yayıldığı vaxt İmam Ahmed'in hicretin ikinci əsri. Lakin ne dedi İmam Ahmed rahimahullah? Ya emirel müminin ətini dəlilən min kitabillah ve sünnet-i Resulillah. Mənə Allah'ın kitabından ve Resulun sünnetinden bir dəlildir. Yoxsa dedi demirəm. Heç ne dedi qandallayın, döyün. Döydülər rahimahullah. Demedi yine de. Ona görə İmam Ahmed rahimahullah onlarla otururdu ve onlarla münazir edirdi hakimin qabağında. Onlar da büyük mütezli alimleriydi. İmam Ahmed gelirdi. Hatta bir maraqlı rivayet var. Subhanallah, bid'at ehlinin her dediği söz özüne ziddi. Mütezli alimlerinden biri hakimin kabağında özünü övürdü ama açını artsınlar. Diyor ki ya Hanbeli, ay Hanbeli, yani Ahmed ibn Hanbel'e deyir. Ve Hanbelilerden birine, şeyhlerden. Diyor ya Hanbeli, ay Hanbeli. O da deyir ha. Diyor sen, etez umu ennallaha yetekellem. Sen öyle düşünürsen ki Allah danışır. Onlar istediğiyle Allah'ın kelamı yok da. Allah kelamını ispat etsen artık Kur'an Allah'ın kelamı olur. İnkar edirdiler onu. Deyir ki bəli, təsdiq edirəm ki Allah danışır. Deyir ya Hanbeli, birden qiyamət günü Allah sen həşr eləsə və desə ki ay Hanbeli. Ya Hanbeli, belə bu alçatmaq şeyidir, müraciəsidir. Ay falan kəs. Ay falan, yani alçaldır hakim, özü də özünü də ucaldır. Deyir ay Hanbeli, birden qiyamət günü Allah subhanahu wa ta'ala sənə ki, hardan bildim mən danışıram? Deyir, deyir belə bildim, özün deyirsən də Allah deyəcək ki, necə bildim mən danışıram? Yani deyir ay Hanbeli, başa düşmür öz danışdığını. Deyir ay Hanbeli, bir de Allah səndə qiyamət günü soruşsa ki, ay Hanbeli, hardan bilirdin ki mən danışıram? Deyir, deyir belə bilirəm də danışır. Özün deyirsən də, öz dediyinin fərqində deyil. Subhanallah, la havle vəla. Ona göre bir de təhli kördür, görmür. Ona göre mesela biri var danışır, Allah'ın deyir, demir Allah'ın əlini inkar edir, sonra deyir Allah'ın əli öz əlini göstərir, xəstədir. Sen öz əqidəyə göre kafir oldun ki. Fərqində deyil, o belə eşki məhəbbət aparır onu. Başka yerdə deyir, danışdığı bilmir. Yəni, əqidə yoxdur, danışığın idarə edə bilmir. Aydındır, əsas qasır bəzəkli sözlər, ləsəkli, bağlı, bostanlı ki, cəmaat ağlasın. Ona göre eytiqat olmayanda fesaddır. Ona göre Ahmed ibn Hanbel rahimahullah demedi kafir ve itaat edildi. Ve diyandı o fitnenin qabağında dağ kimi. Küfrə razı olmadı. Demedi, hə, Quran məxluqdur. İtaatdən dəlin çəkmədi. Aydındır bu, əhlüsün, biz beləyik, biz belə deyirik. Vallahi biz bunu artıq şey demirik. Biz de deyirik ki, aydındır, haram olan şeylerde razı deyirik. Yani eləmirik, ama karşı deyirik, elhamdülillah. İtaat edirik ve eşidirik. Yani nedir? O da yoktu ha. Ama birden, mesela desek ki, get içki iç. Ha, içmirik. Ama yine de ona karşı çıkmarak. Aydındır, təqribən böyle bir şey. Ve Ahmed ibn Hanbel Rahim Allah'ın yanına Bağdat'tan fəqihlər gəlir, böyük alimlər. Və gəlirlər və cəm olurlar. Vafiqin xilafəti dövrü, vilayəti dövrü Ahmed ibn Hanbel'in yanına və deyirlər ki, ey Ahmed ibn Hanbel fətva ver çıxaq. Bütün Bağdat sənin arxandadır. Bütün Bağdat. Ahmed ibn Hanbel də fətva versəydi, hamı qalxırdı ona qarşı. Subhanallah, əlində imkanı da var deyə. İmkanı vardı, kaldırsın. İmam idi. Ahmed ibn Hanbel imam idi. Dört mezhebden biri idi. Buhari ve Müslim bildiğim büyük mühendislerin şeyhiydi. Buhari, Müslim, Tirmizi, Ebu Davud, İbn-i Mace, hamısı. Kimi bilirse. Yani Şafi rahimallah o müəllimiydi ama Şafi deyirdi ki 15 yaşında alim görmüş. O da Ahmed ibn Hanbel. Yani 15, bir şeyh gelir Şafi'nin yanına, onu da İmam Ahmed de onun yanında olur. Sonra İmam Ahmed gelir, deyir, bir 10 dakika tez gelseydin sana balaca hafiz gösterirdi. Balaca hafiz yani Kur'an'ı bilen yok. Bütün hadisleri.
100.000. Ve hadis senediyle, rical kişileriyle, kim ne, necə, Ahmed ibn Hanbel rahimallah. 15 yaşında böyleydi. Bu artık yaşlaşanda dağ idi, rahimallah. Ahmed ibn Hanbel. Onun yanına geldiler Bağdat'tan, balaca uşağları yok, alimler. Deyirlər ki, gəlirik, xəbərimiz də var sənin haqqında olunan şeylərə fətva ver, çıxaq. Və izhar eləyək ki, Quran Allah'ın kəlamıdır. Və biz onun, yəni vəthiqin, imamlığı ilə razı deyilik, izhar eləyək. Nə də sultanlığı ilə. Və Əhməd ibn Hənbəl deyir, onlara baxdı və dedi ki, belə şeyləri hələli qəlbimizdə inkar eləyin. Subhanallah. Belə şeyləri qəlbimizdə inkar eləyin. Və buyurur ki, və əlinizi o hakimlərə itaətindən çəkməyin. Subhanallah. Belə şeylərin münkər və küfr olduğunu qəlbimizdə etiqad eləyin. İndi orada hamı İmam Əhməd deyildi ki, izhar eləsin ki, xeyr, hakimin qabağında Quran Allahın kəlamıdır. Hər adamın işi deyil. Nə qədər alimlər oldu ki, hakimin qabağında döndülər. Tevri elədilər, dedilər, İncil, Tevrat, Zəbul, Quran, bunlar dördü məxluqdur. Və Şeyh Rahimallah buyurur ki, İmam Əhməd dedi ki, qəlbinizlə inkar edin və əlinizi itaətdən çəkməyin. Müsəlmanların qanının və öz qanımızın tökülməsi səbəb olmuyor. Yəni ona qarşı çıxsaz, müsəlmanların qanı töküləcək. Və sonra buyurur ki, baxın işinizin axırı necə olacaq. Əgər çıxsaz ona qarşı nə olacaq, heç nə. Səbir edin. Hətta yaxşı istirahat eləsin və pisdən də istirahat olunsun. Yəni, yaxşı geçsin, öz işi ilə məşğul olsun, pisi də tərk eləyin, qoy öz pisliyi ilə məşğul olsun. Hələli qəlbinizdən inkar eləyin. Və Şeyh Rahimallah buyurur ki, bu Əhl-i Sünnə və Cəmanın etiqadıdır. Biz də bu etiqad edirik. Əgər bu murciyalılsa, eyb yoxdur. Biz murciyayıq. Əhməd ibn Hənbəl də murciyadır. Aydındır, Şeyh Hüsam ibn Teymiyyə də murciyadır. Əgər bu murciyalıdırsa və Əhl-i Sünnə və Cəmanın sifətindəndir ki, xavaric də onlara murciya deyir. Əhl-i Sünnə simasından nədir? Xavaricilər onlara murciya deyir, murciyalar xavaric. Aydındır, biz əlhəmdülillah o ortadayıq, əlhəmdülillah, Əhl-i Sünnə və Cəmanın sələfi. Tabi deyilik heç bir hizbə və heç bir dəstəyə. Heç bir cəmaata, heç bir tənzimata. Biz Quran və sünnə və sələfin fəhmi. Və yaşayırıq ölkəmiz Azərbaycandır. Başçımız da bəllidir, itaat edirik. Bəyyət eləmişik ona. Salam. Bu bizim açıq etiqadımızdır. Yoxsa axşam filan etiqadda, səhər başqa etiqadda, kabinetdə başqa etiqadda deyil. Bizim etiqadımız birdir. Hər yerdə. Elhamdülillah. Və bu etiqad kitab və sünnəyə dayanır. Havadan deyil. Mən Abdullah ibn Ömər ola bilmərəm, sən də ola bilmərsin. Heç çox sahabələr Abdullah ibn Ömər deyil. Heç tabiinlər çatanmazdı Abdullah ibn Ömərə. Bəyyət eləmişdi Həccaza. Həccaz kim öldürmüşdü? Abdullah ibn Ömərin Allah Rasulunla bir yerdə döyüşlərdə döyüşdüyü sahabə qardaşlarını. Məsələ hissi deyil. Məsələ atiflə deyil. Yəni, yox, necə yəni belə, necə yəni? Şəriət var. Peyğəmbər salsa hədisləri var, sallallahu aleyhi sələm. Və ona görə də Şeyh Rahimallah buyurur ki, deyir, bu surət hansı ki, nə qədər edirsə, Əhməd ibn Hənbəl deyir, çox açıq bir surətdə nəql olunub bu hadisə. Çox açıq bir, yəni, şərhlə nəql olunub. Ehtiyac yoxdur, burada nəyə ehtiyac var? Hakim deyir ki, Quran Allahın kəlamı deyil, bu şeyi tətbiq eləmək üçün də qılıncla və qüvvətlə insanlara təsir eləyir, uşaqların dərsliyinə salıb. Onu deyən adamın ağzından çıxarsa Quran Allahın kəlamıdır, həbs eləyir, hətta döndərənə qədər. Yəni, bu mümin deyil, küfürdür də. Əhl-i Sünnə və Cəmanın eytiqadı əsaslarına ziddir və küfür sözdür. Quran Allahın kəlamı deyil demək. Əhməd ibn Hənbəl də bunun ziddinə etiqad elədi və onun da küfr etdiyini bilirdi. Çıxdı ona qarşı,
danıştı ona karşı. Yanına gelenler çaştırabildi onu. Sen yanına iki de adam gelse çaşarsın sana. Ay ya. Desen ailede. Diye ama çaşmadı. Bakma Bağdat'ın alimleri gelmiş. Diyor yok kardeş. Öyle değil. Öyle değil. Sen fikirleş gör. Bu ne olacak? Bunun ahırı ne olacak? Böyle şey eləmək olar olmaz. Ayın hatta bazı rivayetlerde de gelir ki İmam Ahmed deyilir ki çıxaq deyir qan görəm. Yani qan düşecek. Baxma ki özünü dövürdüler. O gelenlere hiç denememişler. Döylən Əhməd ibn Həmbəl idi. Söylən də, tutulan da çıxmaq olmaz deyən də Əhməd ibn Həmbəl idi. O birisiler ki heç nöfnə tutmamışlar, döyməmişler. Şey deyirdiler. Ama həmişe qırağdan şey olur. Aydındır. Düz de onlar da şeyhlerimiz, alimlerimiz ol. Lakin görsən ki o məsələdə hələ yani özlerinden daha böyük ve daha təcrübəsinə ehtiyacları var idi. O da Əhməd ibn Həmbəl idi. Onların bir növ, yani Əhməd ibn Həmbəl hə desəydi, onlar eləyəcəydilər. Görsənən budur. Çünkü geldiler ki bizim onun ne vilayetine ne de sultanlığına ihtiyacımız yoktu. İstemirik beyyat ona. Daha icazı fetva ver, yayaq fetvabı. Ne dedi? Rahimallah dedi, bu şeyler ki hansı ki onlarda görür sakinlerde, onları gelmemizden inkar edin. Elhamdülillah. Ve Ahmed ibn Hanbel, Ahl-i Sünna ve Cema'nin imamıdır. İmam Ahl-i Sünna ve Cema. Ve hemşine İmam Berbehari, sonra Şeyh Rahimallah, ikinci biz dua edirik hakime. Esaslarımızdan ikinci. Birinci çıxmırıq karşı, çıxmırıq diyanmaq yoxdur. Devam edirik biz de hakime karşı münasibet. Dua edirik. Bəzilər deyir ki, dua eləmək yalçaqlıqdır. Deyirsən ki, Əhl-i Sünnə mənhecinə zidd danışır. Deyir ya, yəni demək istəyirəm ki, desən ki, Allah ona kömək olsun, Allah onu qorusun. Bu artıq o pis əməllər deyir axı. Yəni Allah onun pis əməllərini də qorusun, pis əməllərində kömək olsun. Subhanallah, heç ağıllı adam belə söz deyər. Sadəcə olaraq sözündən qaçmaq üçün işlədilən bir sözdür. Əslində onun etiqadı odur ki, eləmək olmaz. Sadece ne desin? Yaxşı, tutaq şeyle sənin özünü o sözü deyən. Birden bir qardaş sənə deyir ki, Allah sənə qorusun, Allah sənə kömək olsun. Deməsin. Çünki sən də pis əməl edirsən. Sənə də günahların var. Sən deyən mənada onda Allah sənə də pis əməllərinə görə qorusun, pis əməllərinə görə sənə kömək olsun. Belə ağıl sahibi ola bilər. Bu ağlı itirir, qələm qalxıb belələrindən. Yəni bu ağıl ağlın sözü deyil, sağlam. Nə sözüdür bu? Sadəcə mən də bir söz deyim ki, yani sözüm şey olmasın. Böyle fikirləşmək olmaz. Bu şeyler elhamdülillah ki bəzi insanların yani həqiqi ehtiqadlarını hakime karşı çıxartdı. Ve bu şeyler Əhl-i Sünnə əsaslarından olduğuna göre ve Şeyh Rahimallah özü Allah rahmet edir ve buyurur ki ben bu kitabı nəsihət üçün yazmışam. Ümmətə, kardeşlerime özündən sonra cemaata nəsihət üçün yazmışam ki çünkü bu məsələdə sürüşen ayaklar çoxdur. Aydındır. Ve sonra Şeyh Rahimallah buyurur ki bir həmçinin dua eləyirik. Ve buyurur ki Rahimallah necə kitab İmam Bərbəhərinin Həsən İbn Ali Əl-Bərbəhər Rahimallah'ın Usul-ü Sünnə kitabı var. Daha doğrusu Şərh-i Sünnə. Kimdir Bərbəhər? Bərbəhəri İmam Əhməd'in tələbəsidir. İmam Əhməd nə yazır? Usul-ü Sünnə. Usul-ü sünnənin əvvəlinci cümləsi nədir, qardaşlar? Əhl-i sünnə ehtiqat edir ki, hakimlərə itaat olunur. Belə başlayacaq kitabı. Zalim da olsalar, qəddar da olsalar, adil də olsalar. Və Şeyx İmam Bərbəhər rahimehullah tələbəsidir. İmam Bərbəhər buyurur ki, rahimehullah, buyurur ki, İzə rəəytə rəculə yədu alə sultan fə'ləm ənəhu sahibu həvə. Birdən bir kişi görsən ki, hakime karşı dua edir, bil ki o hava ehlidir. Var hele insanlar. Deyir özünü selefiyem, nispet edir özünü ehl-i sünnə vəl cemaaya, bir dənə nəsə işi düşen kimi bəddua edir hakime. Vallahi belə insanlar var. Bu ehl-i sünnə vəl cemaa ola bilməz. Selefi ola bilməz. İmam Bərbəhər rahimallah buyurur ki, əgər görsən bəddua edir, bil ki hava ehlidir. Havasına göre deyir. Ve sonra buyurur ki وَإِذَا سَمِيْتَ الرَّجُلَ يَدْعُوا لِلسُّلْطَانِ بِالصَّلَاهِ فَعْلَمْ أَنَّهُ الصَّاحِبُ السُّنَّةِ Birden görsen ki biri de hakimin xeyri için ve islahı için dua edir.
Bil ki o sünnə sahibidir. İnşallah. Allah'ın izniyle. Ve hemşin Fudayl ibn İyad rahimallah buruşu lehu kâne li da'veten mustecâbe mâ ceâltuha illâ fissultân. Eğer duam kabul olsaydı hakim sizin eliyerdim. Bir duam kabul olsaydı onu ben hakim sizin eliyerdim. Ve şeyh rahimallah buruşu ve bize de vacip olan onların ıslah olması için dua eləmək ve hemşinin onlara beddua eləməməkdir. Aydındır. Beddua eləməmək hakimlərə. Söymək olmaz. Nəqs gətirmək olmaz. Aydındır. Olmaz. Əhl-i sünnə və cəmaalıq deyil bu sifət. Bu, başqa firqələrin sifətidir. İslamda olan firqələrdən rafizlər və xavariclər məşhurdur bundan. Amma avamlar isə onlar neftə görədir, maişə görədir. Aydındır. Birində dindir, birində dünya. Amma dində olanların da əsli dünyadır. Ona görə Həsən Əl-Basr rahiməhullah deyir ki, xavariclər onlar dünya əhlidir. Və bir kişi gəldi ki, ey Həsən, Allah sənə rəhm eləsin, imamsan, tabiinlərin böyüyü qəbul elədiyiz, xilas. Tabi belə də yox da, onlara dünya əhlidir mi? Onlar dünyanı tərk ediblər. Xavariclər də var, gedib dağlarda yaşamaq zəlbə, qoyunlarla. Var elə şey olardı. O vaxtda çəkilirdilər belə qırağlara, heç kimə qarışmırlar, göbullar. Dəvəti kim eləsin? Aydındır. Deyir, onlara elə demə, onlar çəkiliblər qırağa və dünyanı tərk ediblər. Deyir, sənə elə gəlmir mi ki, onların dərdi hakimdir? Deyir, bəli. Deyir, elə isə o dünya deyil. Dünya odur da, sən hakim olsa, dünya füsuxana gəldi sən əlivə. İndi gəl özünü saxla. Bütün naz neymətlər qabağında, bütün belə deyirsən, filan şey gəl, elə deyirsən, filan şey gəl. Deyənmək olar, deyir, onlar dünya əhlidir, nə istəyirlər onlar? Sahabələr də hakim oldu, onlar istəmədilər. Onlar istəmədilər, hakim oldular, Allah onlara hakim elədi. Amma istəmədilər hakim olmağı deyən, elə necə idilər, elə də qala bildilər. Abdullah ibn-i Əbu Bakr radiyallahu anh Sıddıq və Ömər ibn-i Xattab, Osman ibn-i Affan, Ali ibn-i Əbi Talib radiyallahu anhum çaşdırmadı dünya onları xilafət. Çaşdırmadı. Necə yaşadılar, hələ də yaşadılar. Və hələ də öldülər radiyallahu anhum. Çünki onlar istəmədən gəldilər o şey, mansaba, o dərəcəyə. Onlar istəyirlər, görməmiş. Yəni, əlinə keçsə, elə birinci özü yiyəcək. Aydındır. Ona görə İxvan-ül-Müslimlər Misirdə cəmaatı mübarəkə qarşı qaldırdılar ki, Allahın hökmünü eləyək. Gəldilər, 2 il hakimiyyətdə oldular. Elə necə hakim? İbn-i Mübarək hökm verdi, özləri də elə hökm verdilər. Yox, sizə gələndə təkfir olmur. Yəni, sizin hakiminiz o hökmləri verə-verə müsəlmanı idi, amma İbn-i Mübarək yox. Məsələ o deyildi. Məsələ odur ki, yəni bizdədir məsələ. Yəni, qısaba biz baxırıq. Bu dünyadır da. Dünya deyil, bə nədir? Və sonra Şeyh Rahimallah buyurur ki, onlara qarşı dua eləməmək, hətta zalim olsalar belə, hətta qəddəl olsalar belə. Nə onlara qarşı, nə də müsəlmanlara qarşı bəddua eləməmək, əksinə onlara və müsəlmanlara xeyir dua eləmək. Həmçinin Şeyh Rahimallah buyurur ki, üçüncü əsas. Yəni, Əhl-i sünnə və cəmaə yaxınlaşır bu cür. Birinci neynə xuruc eləmir, ikinci dua eləyir xeyrinə və bəddua eləmir. Üçüncü, üzr axtarır hakimə. Birdən nəsə xatı olsa, üzr edir. Bizdə bir dənə şey çıxan kimi YouTube-da nəyəsə baxır, başlayır fikir eləməyə. Bəs sən görmədiyin tərəflər, bəs Allah bilir nələr və nələr. Aydındır. Və Şeyh Rahimallah buyurur ki, yəni onlara üzr axtarmaq və Allah subhanahu-taalaya olan şeylərə görə şükür eləmək və onların günahlarını və xatalarını gizlətmək. Və kim bacarırsa nəsihət eləmək, nəsihət eləmək. Və həmçinin buyurur ki, Şeyh Rahimallah, İslam ümmətində Yezid ibn-i Muaviyyədən sonra gələn hakimlər, yəni
Ömer ibn Abdülaziz'i çıxmaq şərtində hamısı zalim olur. Və onlar da hökm ediblər kimlərə? Allah Rasulunun vaxtındakı kiçik sahabələrə, bu vaxtın böyük sahabələrinə. Və Şeyx Rahimallah buyurur ki, onlar ona qarşı çıxmayıblar. Hətta Abdullah ibn Ömer radiyallahu anhu Həccac ibn Yusufə eşidib və itaat eləməyə dəvət eləyirdi. Nəinki qarşı çıxmırdı, hətta dəvət eləyirdi. Ki çıxmayın ona qarşı, ona itaat eləyin. O da kim öldürmüşdü? Abdullah ibn Zübeyri sahabini. Niyə öldürmüşdü? Abdullah ibn Zübeyri ona qarşı çıxmışdı, bəyət eləmirdi. Aydındır, olub belə şeylər, lakin bunlar hüccət deyil. Sahabilərin xatasını gətirmək hüccət deyil. Aydındır, kim ki belə şeylərdə sahabəni gətirir, onda geçsin zinə eləsin. Çünki sahabi olub ki, zinə eləyib. Eləsin və desin ki, o sahabı da zinə eləyib də. Aydındır, kim deyir ki, içsin, desin ki, bilə filan sahabi var, içirdi. Aydındır, olmaz sahabinin eybin, hüccət gətirmək olmaz. Abdullah ibn Zübeyr xata eləmişdi, radiyallahu anh. Olmaz, əhl-i sünnə, Abdullah ibn Ömer deyir ki, olmaz, çıxmaq olmaz. Və Abdullah ibn Zübeyr, Abdullah ibn Ömer radiyallahu anh, daha fəqih idi. Daha fəqih idi. Və yəni, heç kim çıxmamışdı. Çıxanlar da hamısı peşman oldular. Gəldilər Həccacın qabağında etiraf elədilər ki, sən düzsən, biz səfik. Kim də etiraf eləmədi, öldürdü onu. Həccac ibn Yusuf. Ona görə Şəbi, rahiməhullah, Həccaca qarşı çıxanların içində düşmüşdü. Fəqihlərdən 7 fəqih, böyük alim çıxmışdı Həccaca qarşı. Səid ibn Cübey, Səid ibn Musayyib, Həsən Əl-Basri. Bunlar Həccaca qarşı çıxmışdılar. Hamısı tövbə elədi. Hamısı. Hətta Şəbi gəldi, girdi özü yana, dedi ki, sən düz üydün deyənə Allah sənə qalib elədi bizim. Biz alimlər, zahidlər, hamısı. Sən də qəddar. Allah sənə qalib elədi. Ona görə Şeyxülislam bin Teymiyyə rahimehullah buyurur ki, Allah adil kafiri zalim müsəlman üzərində qalib eləyər. Allah adil kafiri zalim müsəlman üzərində qalib eləyər. Çünki Allah ədalətlidir. Nə olsun kafirdir? Allah adildir. Baxma ki, müşriklər Allah'a şərik qoşurdular. Məkkəyə hücum eləyən Əbrihənin ordusu da nəsranilər idi o vaxt ki, kitab əhli, axırıncılar. Yəni, ən yaxşı olanlar yer üzərində. Allah təala kimə qələbə verdi? Məkkə əhlinə. Çünki onlar zülüm eləmək istəyirlər. Allahın evini dağıtmaq istəyirlər. Olmaz. Allahın evini dağıtmaq. Və sonra Şeyx Rahimallah buyurur ki, ev yox. Sonra Şeyx Rahimallah buyurur ki, və çıxmadılar onlar, yəni Həccac ibn Yusufə qarşı və bəyyət elədilər və onlar ki, çıxmışlar ona qarşı tövbə elədilər. Hətta Şəbi gəlir, deyir ki, sən düzüydün, biz səfiydik, Allah sənə qalib elədi və sonra o Şəbiyə deyir ki, sən kişi adamsan. Get dərsimi denə. Get dərsimi de, get yenə dəvət belə, narahat olma. O, yəni, Həccac mani olmur da dəvət. Ona görə Səid ibn-i Cübeyri öldürəndə, radiyallahu rahiməhullahı, Səid ibn-i Cübeyr böyük tabiyin idi, böyük. Yəni, duası müstəcəb adam idi. Birisi də heyvanların da səsini kəsmişdi duası ilə, onu demişəm sizə. Gecə namaza qılandı, heyvanlar, toyuqlar, zadlar onun səsi, yəni onun qulağına düşürdü, mani olurdu ona. O da dua edir ki, Allahım onların səsini kəs, anası bir də baxır, görür ki, heyvanlar səs eləmir. Deyir, ey Səid, deyir, heç kimə dua eləmə. Heyvanlar o cəhət sərlal olublar. Bunlara dua, heç kimə qarşı bəd dua eləmə. Ondan sonra dua eləmir. Hətta alimlər deyir ki, Həccaca qarşı dua eləsəydi, Allah qəbul eləyəcəkdi, Allah da onu qutaracaqdı, Həccaca öldürəcəkdi. Lakin eləmədi. Eləmədi. Orada nə deyir Həccaca ona? Deyirsən, bilirsən də, ey Səid ibn-i Cübeyr. Sən bilirsən də, mən küfəli olmayandan başqa heç kimi qazi qoymuram. Deyir, bəli, deyir, sənə qazi qoymuşdur. Deyirsən, bilirsən də, mən sənə öz məclislərimə çağırırdım. Baxma, əmir, deyir, mən hər adamı məclisimə çağırmıram. Deyirsən, bilirsən də, mən sənə nə qədər mal vermişəm Allah yolunda. Demişəm, ey Səid, bunu xəcdə. Sonra səndən hesab sormamışam, hara xəcdədin, necə xəcdədin, deyir, bəli, deyir, mənə qarşı niyə çıxdın? Yəni, mən sənə heç nə deməmişdim, axı. Orada heç nə deyə bilmir. Yəni, nə deysin?
Deyir, zulüm edirdim falan beş mekana, deyir ki, öldürün. Fetvasını verir ve öldürürler. Ona göre, yuxuda görür dostu sonra Haccac ibn Yusuf'u, deyir, Allah sana neynedi? Deyir, her öldürdüğüme göre bir defa beni öldürdü, diriltti. Seyyid ibn Cübeyr'e göre 70 defa. Ama deyir, Allah bağışladı sonra bana. Ve Haccac ibn Yusuf, Seyyid ibn Cübeyr'i öldürenden sonra bir ay yatabilmeyip. Gece yatabilmirdi, yuxusuna girirdi Seyyid ibn Cübeyr. Ve deyir, yuxuma girdi ve deyir, paltarından dağıtırdı ki, beni öldürdü. Ve deyir, sonra Haccac yani özüne gelebilmirdi ise vaxtı. Sonradan yavaş yavaş yatmağa başladı. Hekimler vs. Allah bilir. Ona göre elhamdülillah böyle fitneler olma selefler qadağan edirlər. Ve bu alimlerin hansılar ki onlar edirlər, hamısı xata görürlər, hamısı. Hüccət getirmek de bunu batildir. Sanki zina edib bir sahabeni dəlil getirmek için. Olmaz. Ve ona göre elhamdülillah yani Ehl-i Sünnə vəl Cəmaa Avzai Malik Zuhri, Leys, İbn Sa'd, Ata İbn Abi Rabah, hemçinin başka tabiyin, etba tabiyinler, onlar itaat ediblər hakimlere, o hakimler ki, hatta bazıları da inqilabla geldiler. Lakin, Ehlül Helli ve Aqd artık itaati təsdiqlədilərse, onlar da təsdiqləyiblər ve ona karşı çıkmayıblar. Ve bilin ki, bizim yaşadığımız zaman, evvelki zamandan daha fitnəlidir, daha şərlidir və cahillik daha çoxdur və münhərif fikirlərin, azğın fikirlərin yayılması daha asandır və tezdir, bir nöqtənin basılmasına bağlıdır və dəvətçilər çoxdur. Ona görə sünnə əhli gərək özünü və əhlini qorusun belə fikirlərdən, belə fitnəkarlardan, hansılar ki onlar fitnə salmaq istəyirlər yer üzərində və onlardan, yəni Allah Taala rəhməti uzaqdır. Necə Allah Subhanahu Taala buyurur ki: "Vasiyat rahmeti kulli şey, rəhmətim hər şeyi əhatə edib. Sa'aktubuha lillezina la yuriduna fil ardı fesada." Onlar yer üzərində fəsad eləmək istəmirlər. Onlar üçün də rəhmətim. Baxın, ayən necə deyirlər ecazkarlığına. Allah demir ki, onlar yer üzərində fəsad eləmirlər. Deyir, onlar yer üzərində fəsad istəmirlər. Eləməyi ayrı da istəmir. Allah deyir ki, onlar la yuriduna. İstəmirlər, iradədəndir. İstəmirlər. Eləsi var ki, eləmir ama istəyirdiyinə yaxşı olar, dağıla buralar. Ola ona, rəhmət yoxdur. Çünki istəyir. Ama istəmir. Elhamdülillah. Bu anca sələflərdir. Bir də vətənpərvər insanlar. Allah subhanahu teala bizi qorusun, həmçin cəmatımızı, həmçin başımızı islah eləsin, ətrafını xeyirlə eləsin. İnşallah gələn dərsdən birinci fəsil oxuyacaq. Bu müqəddimə idi. Hələ bu müqəddimədir. Müqəddimə belə gördüsə kitab yaxşıdır inşallah. Kitab şeyx çox gözəl tərtib eləyib, gözəl yazıb və elə şeylər eşidəcəksiniz ki, burada şeyx gətirəcək əsərlər bəlkə də çox şeyləri eşitməmisiniz. İnşallah yəni imamətlə, yəni Əhlüsünnə vəl Cəmaə etiqadı necə olur? Hakimə qarşı birinci qayda gələcək. İnşallah yavaş-yavaş keçəcək Allah qoysa. Allah kömək olsun. استغفر الله وقول ما تسمعون واستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب استغفروه انه هو الغفور الرحيم